Şəmkir rayon icra hakimiyyətinin sabiq başçısı Alim Paşa Məmmədov həm də maral sevgisiyle tanınıb Şəmkir rayonunda. O Şəmkirə icra başçısı təyin olunduqdan bir qədər sonra rayonda maral təsərrüfatı yaradıb. Hazırda biz Şəmkirin Kür qəsəbəsindəyik və bura Alim Paşa Məmmədovun maral təsərrüfatıdır. Əvvəllər deyilənə görə maralların sayı çox olub, indi azalıb 30-dan bir qədər artıqdır. Bu ərazi əvvəllər Camış ferması olub, sonradan Alim Paşa Məmmədov buranı da mənimsəyib və həm özü üçün burada maral təsərrüfatı yaradıb, görürsünüz orada tikinti gedirmiş, marallar üçün tövlə yaradırmış iki yerdə, həm orada, həm də əks tərəfdə. Bundan başqa bu ərazini müxtəlif şəxslərə, bu ərazidən kənarda əraziləri müxtəlif şəxslərə icarəyə verib və orada təsərrüfatla məşğul olan vətəndaşlar da var. Bura isə qeyd etdiyim kimi Alim Paşa Məmmədovun maral təsərrüfatıdır. Marallar əvvəl Şəmkirin başqa kəndində imiş. Alim Paşa Məmmədovun həbsindən bir qədər əvvəl köçürülüb marallar Kür qəsəbəsinə. Siz ilk dəfə Real TV-də Alim Paşa Məmmədovun maral təsərrüfatını görürsünüz. Qeyd edim ki, Alim Paşa Məmmədov korrupsiya və rüşvət xorluğa qarşı mübarizə çərçivəsində Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. Onun barəsində istintak aparılır və məhkəmənin qərarı ilə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Biz dünən və bugün Alim Paşa Məmmədovun Şəmkir rayonu ərazisində demək olar ki, müftə özəlləşdirdiyi, özününküləşdirdiyi müəssisələri də sizə göstərdik və məlumat bizə daxil olmuşdu ki, onun maral təsərrüfatı da var və gəldik, maral təsərrüfatını da tapdı və sizə göstərdik.